ben. Yani bizim təəssüf olsun ki, əsas komanda hələ ki uğur əldə eləməyib. Baxmayaraq ki, biz hər il böyük məqsədlər qarşımıza qoyuruq. Buna nail olmamışıq. Amma kadr baxımından biz siz qeyd etdiyiniz kimi Stanley Brad Hollandiyada məşhur akademiya direktörüdür və bu yaxınlarda Hollandiyanın ən yaxşı akademiya direktörü mükafatına layiq görülüb. Yuri Sömin də vaxtıyla Lokomotivi çalışdırıb və bir neçə uğurlar əldə edib. Yəni ümid edirik ki, bu kadrlar, bu şəxslər Qəbələni bundan sonra daha uğurlu çıxış etməyə gətirəcəklər. Amma əlbəttə demək çətindir. Yəni biz klub rəhbərliyi olaraq əlimizdən gələni edirik. Yəni gördüyünüz bütün bu infrastruktur və s. hamısı o məqsəd üçün yaradılıb ki, biz uğur əldə edək. Hesab edirik ki, və ya ümid edirik ki, düzgün seçim etmişik Qəbələ baxımından. Amma ümumi Azərbaycan futbolu baxımından əlbəttə siz fikir verdinizsə, digər klublar da getdikcə daha səviyyətli məşqçilər öz klublarına gətirməkdədirlər. Bunun axır əvvəl nəticəsi olacaq. Yəni bu nəticəsiz olmayacaq. Biraz səbir eləmək lazımdır, gözləmək lazımdır. Tarif Əmin, klubun yeni stadionuna bağlı demək istəyirəm. Yəni infrastruktur qurulub, ancaq yeni stadionuna vaxtı ərsəyə gələcək. Bu bir, ikincisi ola bilərmi ki, 2015-16 yaşlılar arasında Avropa Çempionatının hansısa qrupunun oyunu qələbəyə salınsın? Çünki bu günlərə Barcelona'nın uşaq futbolu bəyə gəlirsə, həmin Barcelona 2 ildən sonra həmin çempionatda oynayacaq. Yəni İspanya yığmasının əsasını təşkil edəcək. Yəni belə bir fikir varmı? Nəzərdə tutmuşuq ki, gələn ilin sonuna qədər biz əsas stadionun inşaatını bitirək. Yəni 2014-də qədər bitə bilsə, plana uyğun geçə tikinti, əlbəttə 2015-ci ildə keçiriləcək oyunları Qəbələyə salmaq mümkündür. Hər şey tikintinin gedişatı ilə bağlıdır. Yəni müxtəlif burada faktorlar var, hava şəraiti və s. Amma plana uyğun geçə hesab edirəm mümkündür. Bizim əsas məqsədimiz əvvəla Qəbələ Akademiyasından çıxan uşaqları biz, gəncləri biz öz əsas heyətə cəlb edək. Artıq belə bir tapşırılıq verilib ki, gələn ildən, yəni gələn sezondan artıq Qəbələ Akademiyasından bir neçə oyunçu, ən azından bir oyunçu əsas heyətdə yer alsın. Məşhur futbolçulara gəldikdə isə mənə elə gəlir ki, hələ tezdir. Bu həm büdcə baxımından, həm komandamızın hazırlıq baxımından bu tezdir. Məqsəd burada futbolçu məşhur olsun, olmasın deyil. Əsas olsun ki, bizim oyunçular hamısı məşhur olsun və biz ona fəxr edək. Ali, mən Azərbaycan futbolundan söz düşmüşsən. Ötən də demişdiniz ki, ola bilsin ki, bu yarış böyüklər arasında keçirilsin. Yəni, 15 yaşlar arasında yarış keçirilir, Qəbələ klubu ilkə imza atıb. Ola bilərmi ki, yaxın gələcəkdə belə bir yarış böyüklər arasında keçirilsin? Ola bilər. Planda var mı, qalıb mı? Bəli, planda var. Planda qalıb, mən keçən ildə bilsin bu vaxtda demişdim. Biz istəyirik ki, tam infrastruktur işləri bitsin, hər şey hazır olsun. Yəni, biz tam hazırlıqlı vəziyyətdə qonaqları gəlməliyik. Qarəmən, dünən ölkə kubokun finalından sonra baş verən hadisələrdən yəqin ki, məlumatlısınız. İstəyir ki, yəni cəmiyyətdə, həm cəmiyyətdə, həm də futbol ictimaiyyətində nüfuz olan bir şəxs kimi cəmiyyətdə bir mesaj verəsiz və klublara da. Bu formada biz futbolumuzu inkişaf etdirəcək mi? Mən onu canlı izləyirdim televiziya vasitəsilə. Yəni, orada nə verdiyini mən tam anlaya bilmədim, sonra mətbuatdan oxudum. Çox mənfi aldı. Yəni, belə bir gündə, Azərbaycanlar üçün belə vacib olan gündə, yəni bizim həmrəy olmaq borcumuzdur həmin gündə ən azından. Belə xoşa gəlməz hadisələr baş verilməməlidir. Mənə yəni, gəlir ki, tədbirlər görülməlidir ki, bu kimi hadisələr baş verilməsin. Mənim də mesajım odur ki, klublardan asılı olmayaraq biz hamımız Azərbaycanlıyıq, hamımız Azərbaycanı təmsil edirik. Ona görə belə hallar baş verilməlidir. Oldu. Çok sağ olun. Çok sağ olun.